Salam, hər vaxtınız xeyir olsun, dəyərli abituriyentlər. Bugünkü mövzumuz keçən dəfəki dərsin davamı, yəni Newton qanunlarını əhatə edən bağlı cisimlərin hərəkəti və üfüqi müstəvidə bağlı cisimlərin hərəkətinə baxacaq. İlk öncə, bu göründüyü kimi tərpənməz blokdur. Tərpənməz blokun sol tərəfindən M1 kütləli, sağ tərəfindən isə M2 kütləli yük atmışıq. Şərt qəbul edirik ki, M1 kütləli yükün kütləsi M2-nin kütləsindən böyükdür. Deməli, ilk öncə qüvvələri göstərək. M1-in mərkəzindən aşağıya doğru təsir edir ona öz ağırlığı, yəni M1J. M2-nin mərkəzindən aşağıya doğru isə yenə də öz ağırlığı olan M2J qüvvəsi təsir edəcəkdir. Təbii ki, yadda saxlayaq ki, əgər bir ipdən yük asılırsa, həmin ipdə gərilmə qüvvəsi meydana gəlir. Gərilmə qüvvəsi eyni ip olduğu üçün fikir verin, ip fırlanır, blokun üst hissəsindən, çəmbərdən fırlanır, aşağı tərəfə gəlir. Bu eyni bir ipdir. Eyni ipdə gərilmə qüvvəsi eyni olar. Əgər ipin kütləsini nəzərə almırıqsa, sol və sağ tərəflərdə də ipin gərilmə qüvvələri T olacaqdır. Biz bilirik ki, əgər M1-in kütləsi M2-nin kütləsindən böyük olarsa, sistem saat əqrəbinin əksi istiqamətində hərəkət etməyə başlayacaq. Çünki M1-in ağırlığı M2-dən daha çoxdur. M1 aşağıya doğru A təzindən hərəkət etdiyi halda, M2 isə yuxarıya doğru A təzindən hərəkət edəcəkdir. İndi göründüyü kimi, burada sistemdə biz iki məhsul var. Bir, bizdən tələb oluna bilər gərilmə qüvvəsini təyin edin. İkincisi, sistemin təzini təyin edin. Yəni, sistem hansı təzinlə hərəkət edir? Təbii ki, bilirik ki, M1 kütləli cisim A təzinə aşağı gedirsə, M2 kütləli cisim 2A təzinə yuxarı qalxmayacaq. O da A təzinlə hərəkət edəcək. Nəticədə bunların hazır düstuları var. İndi onlara bir çıxarış da verərik. A bərabərdir. M1 çıxılsın M2, vur J, böl M1 üstə gəlirsin M2, bu təzimizin düsturudur. Digər tərəfdən gərilmə qüvvəsi üçün T gərilmə qüvvəsi bərabərdir. 2, M1, M2 vurulsun J, məxrəcdə kütlələrin cəmi. M1 üstə gəl, M2. Düsturlara təyin olunacaq. İndi bunların qısaca olaraq çıxarışlarına baxaq. Bunun üçün biz neyirik? Sol və sağ tərəfləri, bu özü bir sistemdir, bütöv bir sistemdir. Biz bu bütöv bir sistemi sol tərəf və sağ tərəf olmaqla iki hissəyə bölürük. İfadəmiz daha da sadələşsin, yəni gərilmə qüvvəsini və sistemin tərzini rahat tapaq deyəni. Bunu bu cürlə bir sistem kimi ümumi böyük sistemdən ayırdıq. Onda bu cismə hansı qüvvələr təsir edir? Təsəvvür edin ki, ayırdığımız sistemdə M1 kütləli cismə mərkəzdən aşağı doğru M1J təsir edir, bir də axı bunun yuxarı doğru dartan bir T gərilmə qüvvəsi var. Deməli, iki qüvvənin təsiri altında aşağıya doğru A təsiri ilə hərəkət edir. Bir də xatırladım ki, bu M1 sistemdən kəsib götürdüyüm, xəyali olaraq kəsib götürdüyüm M1 kütləli cisimdir. O aşağı doğru A təsirindən hərəkət edir. Buradan sonraki iş sadələşir. Newton qanunlarından biz bilirik ki, əvəzləyici qüvvəni təyin edəndə böyük qüvvə çıx, kiçik qüvvə bərabər olmalıdır MA-ya. Yəni, biz yaza bilərik ki, MA bərabərdir böyük qüvvə. Böyük qüvvəni haradan bilək, məllim, bu gərilmə qüvvəsi böyükdürmü, yoxsa M1J böyükdür? Təcil, hərəkət hansı istiqamətdədirsə, həmin qüvvə böyük qüvvə olacaq. Yəni, yazıram, M1J çıxılsın T gərilmə qüvvəsi. İkinci sistem üçün də eyni qaydada yazsaq, amma nəzərə alaq ki, təcil bu səfər xuariyyə doğrudur. Deməli, gərilmə qüvvəsi M2J-dən böyük olmalıdır. Onda yaza bilərəm ki, burada M yazdığım sistemin kütləsi M1 olmalıdır. M1A. İkinci halda sistemin kütləsi ayrı bir sistem kimi götürdüyü üçün bu artıq M2 olur. Onu yazıram, M2A bərabərdir. Deməli, gərilmə qüvvəsi çıxılsın M2J. Bu iki sistem adi sistem tənlikdir. Biz riyaziyyatdan sistem tənliyin həllini bilirik. Sistem tənlikdə burada iki məhsul var, təcil və gərilmə qüvvəsi. Gərilmə qüvvələrinin işarələri əks olduğu üçün və mütləq dəyərləri bərabər olduğu üçün mən bu 6-6 sistem tənliyi toplaya bilərəm. Nəticədə A-nı çıxardıram mötərizə xaricinə. A, M1 üstə gəlirsin, M2 bərabərdir. Gərilmə qüvvələri islah oldu, bir-birlərini götürdü, yerdə qaldı M1. J çıxılsın M2J. Buradan da ortaq vuruq kimi J-ni çıxardıb mötərizə xaricdə təcili tək buraxsaq A bərabərdir. M1 çıxılsın M2 mötərizə vur J bölünsün M1 üstə gəlinsin M2 ifadəsini almış olaraq.
Biz riyaziyyatdan tənlilər sistemindən bildiyimiz kimi, əgər məhsullardan birini tapdıqsa, istənilən tənlikdə yerinə qoymaqla digər ikincisini tənliyə bilərik. Bu sadədir, bunu özünüz yazıb şərhdə qeyd eləyə bilərsiniz. Mən şərhlərə baxacağam. A bərabərdir bu ifadəni istədiyiniz tənliklə yerinə yaza bilərsiniz. Bu zaman gəlmə qüvvəsinin bu üstünü alacaqsınız. T gəlmə qüvvəsi bərabərdir 2, M1, M2, J bölünsün, M1 üstə gəlilsin, M2 ifadəsini yaza bilərik. İndi isə üfüqi müstəvidə bağlı cisimlərin hərəkətinə baxaq. Görürük ki, F dartı qüvvəsinin təsiri ilə M2 kütləli cisim sağa doğru dartılır və sistemin ümumi təzili sağa doğru bir A təzilidir. Biz deyə bilmərik ki, bu sistemin M1 kütləli cismin təzili A deyil, M2 kütləli cismin təzili A'dır. Bu, ümumilikdə bir sistem üçün baxırıqsa, onda bunun hər bir nöqtəsinin təzili A olmalıdır. Əgər ipin kütləsi nəzərə alınmırsa, ipdə gərilmə qüvvəsini əslində bu cür göstərmirik, tən yarısını göstərmişəm burada. İpin gərilmə qüvvəsi bu cür göstərilir. Sağ və sol tərəflərdən, hər iki tərəfdən gərilmə qüvvəsi göstərilir. Niyə? Çünki gərilmə qüvvəsi daxili qüvvədir, amma F dartı qüvvəsi xaricə vəziləyici qüvvədir. Gərilmə qüvvəsi daxili qüvvə olduğu üçün bu sistem də ayrı-ayrı parçalara bölünmədiyi üçün. Ona görə biz daxili qüvvələr bir-birlərini kompensasiya edər və xarici ümumi qüvvəyə baxanda o nəzərə alınmır. Yəni dartı qüvvəsinə baxırıq. Dartı qüvvəsi M1 M2 kütləli cismi sağa doğru çəkir. Biz də Newtonun ikinci qanunundan bilirik ki, xarici əvəzləyici qüvvə ki burada ona əvəz eləyir F dartı qüvvəsi bərabər olmalıdır. Sistemin kütləsi vurulsun sistemin təzili. İndi sistemin kütləsi təkcə M2-dən ibarət deyil. Burada sistem iki bağlı cisim olduğu üçün M1 plus M2 kütlələri olmalıdır. Ona görə yazırıq ki, M1 üstə gəlilsin, M2 vurulsun A. Buradan təzili tapsaq, A bərabərdir, F dartı qüvvəsi bölünsün, M1 üstə gəlilsin, M2 ifadəsini yazmış olarıq. Xatırladım ki, sizə dedim ki, gəlilmə qüvvəsi daxili qüvvədir. Əgər mən bu sistemi ayırıramsa, bax bu hissəni ayrıca bir sistem kimi götürmək istəyirəmsə, onda mütləq qüvvə diaqramını göstərməliyəm. Yəni, M1 kütləli cismi xəyalı olaraq təsəvvür edin ki, kəsib götürürük. Bunu sağa doğru dartan nədir? İpdəki gərilmə qüvvəsi. Doğrudurmu? Başqa heç bir qüvvə yoxdur. Sürtünmə yoxdur, səth tam hamardır. Deməli, gərilmə qüvvəsi bunu sağa doğru çəkir. Onu da qeyd etdik ki, bütün nöqtələrin təzili A-dır. Onda yenə Newtonun ikinci qanununa görə mən yaza bilərəm ki, qüvvə, yəni gərilmə qüvvəsi bərabərdir. Sistemin kütləsi artıq bu özü bir sistem olduğu üçün kütləsi yalnız M1-dən ibarətdir. M1 vurulsun A. Buradan A-nı təyin edirik. A bərabərdir. Gərilmə qüvvəsi bölünsün M1. İndi dəyərli abituriyentlər, göründüyü kimi sol tərəf hər ikisində eyni bir dəyərdir, eyni A təzilidir. Amma sağ tərəf dartı böl M1 plus M2, T böl M1. Deməli, bunların sağ tərəflərdə bir-birə nə olmalıdır? Bərabər olmalıdır. Yazırıq ki, F dartı qüvvəsi bölünsün M1 üstə gəlinsin M2 bərabər olmalıdır. Gərilmə qüvvəsi bölünsün M1-ə. Bunu daha rahat yadda saxlamaqdan ötürü nə edirik? Dartı qüvvəsi nəyi çəkir? 2 dənə bloku çəkir. M1, M2. Bəs gərilmə qüvvəsi nəyi çəkir? 1 dənə bloku çəkir M1. Ona görə yazırıq. Qüvvə bölünsün çəkdiyi kütlələrin sayı, nisbəti bərabər olmalıdır. Qüvvə bölünsün çəkdiyi kütlə. Yəni, F dartı bölünsün M1 plus M2 bərabərdir. Gərilmə qüvvəsi bölünsün M1 ifadəsində təyin olunacaqdır. İndi isə öyrəndiklərimizi tətbiq etmək üçün bir nümunə məsələyə baxaq. Nümunə məsələdə deyir ki, hamar üfüqi səth üzərində M1 kütləli cisim dayanır və onu tərpənməz blok vasitəsilə M2 kütləli cisim bağlanmışdır. İp vasitəsilə, eyni bir ip vasitəsilə bağlanmışdır. Sistem sərbəst buraxılarsa, sistemin təzilini təyin edir. İndi ilk öncə onu qeyd edeyim ki, əgər bu sağa doğru A təzilinə hərəkət edirsə, onda M2 kütləli cisim də aşağı doğru A təzilinə hərəkət eləməlidir. Ümumiyyətlə, burada hansı xarici qüvvədir ki, M1 kütləli cisim hərəkətə gətirir sağa doğru? M2 öz ağırlığı ilə M1-i hərəkətə gətirir. Deməli, buna mərkəzdən aşağı doğru təsir edir M2J. Həmin M2J qüvvəsidir ki, M1 ipi aşağı doğru dartır və M1 kütləli cisim sağa doğru A təzilinə hərəkət edir. Deməli, bu ipi sağa doğru dartan M2J qüvvəsidir. Xarici əvəzləyici qüvvəmiz deməli M2J-dir, başqa xarici qüvvəmiz yoxdur. Buna görə Newtonun ikinci qanunu tətbiq eləyək. Yəni əvəzləyici qüvvə bərabərdir sistemin kütləsi vurulsun təzil. Əvəzləyici qüvvə nədir? M2J. Dəyəri yerinə yazırıq. M2J bərabərdir. Sistemin kütləsi nədir? Sistemdə iki kütlə var. M1 üstə gəl M2. Vurulsun A təzili. Bizə təzil lazım idi. A bərabərdir
M2 J bölünsün, M1 üstə gəlinsin, M2 ifadəsində təyin edə bilərik. Deməli, veriləndəri sadəcə yerinə yazmaq qalır. M2-miz 4 kg, J 10, M1 plus M2, 2 üstə gəl 4, bərabərdir. 40 bölünsün, 6. Bu da təqribi olaraq 20 bölünsün, 3 edəcəkdir. Təcilin vahidi metr bölünsün saniyənin kvadratı. Göründüyü kimi burada yalnız bir əvəzləyici qüvvə var idi, o da M2C qüvvəsi oldu. Dəyərli abituriyentlər, bu dərsimiz, bugünlük dərsimiz bu qədər. Gələn dərsimizdə ağırlıq və sümdünə cazibə qanunu haqqında danışacağıq və nümunə məsələləri həll edəcəyik. Kanalımıza abunə olmağı unutmayın, gələn görüşlərə qədər.